Salam hörmətli tamaşaçılar. Üzbəüz verilişini izləyirsiniz. Biz Kürün qurumasından danışacağıq. Bu məsələ artıq bir neçə gündür ardıcıl olaraq, hətta mən deyərdim aylar öncə də bu məsələ ilə bağlı bir sos verilmişdi. Amma indi vəziyyət fəlakət dönəminə qədər gəlib çatıbdı. Biz bu məsələləri müzakirə eləmək üçün üzbəüz verilişində Ekologiya və Təbii Sərvətlər Nazirliyinin yanında Milli Hidrometeorologiya Xidmətinin rəis müavini Rafiq Verdiyevlə və eyni zamanda Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin müdir müavini Qulu Kərimovla müzakirə eləyəcəyik. Hər iki qonağı salamlayıram. Xoş gəlmisiniz studiyamıza. Xoş gəlmisiniz Rəhman. Və qeyd eləmək istəyirəm ki, efir gedişatı zamanında biz Salyan rayon icra hakimiyyətinin rəsmisi ilə də əlaqə saxlayacağıq telefondan və eyni zamanda Azərenerji Hidrotexniki Xidmətinin rəisi Rüstəm Rəcəbovla da telefon əlaqəmiz olacaq ki, bu məsələyə bir aydınlıq gətirək. Əvvəla mən Rəfəm sizlə danışmaq istəyirdim. Çünki Ekologiya Nazirliyinin bu məsələ ilə bağlı mən bilən kifayət qədər araşdırması da var, kifayət qədər diqqətinizdədir bu məsələ. Hal-hazırda problem hansı həddədir? Buyurun. Problem siz özünüz qeyd elədiniz. Çayın aşağı hissəsində, həmin o Neftçala rayon ərazisində, yaxın ərazilərdə səviyyə çox aşağıdır və qurumağa yaxındır. Bizim dünən burada biz apardığımız müşahidə də bizim təmasa var. O təmasanın dibindən də aşağıdadır suyun səviyyəsi. Əlbəttə ki, bu kəskin bir haldır. Səbəblərlə bağlı demək istərdim. Buyurun, buyurun. Əlbəttə. Bilirsiniz ki, son dövrlərin beynəlxalq qlobal səviyyədə ən böyük müzakirələrindən biri qlobal iqlim dəyişmələridir. Hası ki, bizim ölkədə də artıq öz təzahürlərini verməkdədir. 1,4 dərəcə iqlim normasının temperaturunun artması, yağıntıların azalması, Azərbaycanın yerli çaylarının və ölkə su resurslarının 1/3-ünü təşkil edən transsərhəd çayları, Kürün, Arazın, Qanıq və digər çayların su resurslarının 15%-ə dək son dövrdə azalması son 30 ildə əvvəlki norma ilə müqayisə. Ancaq son 5-6 ildə 15 yox daha çox azalıb. 30%-ə qədər ayrı-ayrı illərdə 35%-ə qədər azalır ki, bu ölkəmizə daxil olan su resurslarının az olması, yerli çayların suyunun az olması nəticəsində bizim iri su anbarlarının doldurulmasına çətinliklər yaradıbdır. Bu çətinlik özünü keçən il daha çox büruzə vermişdi. Bu il bir balaca vəziyyət yaxşıdır. Məsələn, 8,5 milyarddan 9,5 milyarda qədər artaraq 1 milyard artıq olmuşdur. Var su, müəyyən ehtiyatımız var və ümid eləsək ki, yaz, cürsulluq dövründə düşən yağıntılar və bu il qış dövründə hövzədə toplanan qar resursların yeri gəlmişkən deyim ki, bugündən artıq biz Böyük Qafqazın, Kiçik Qafqazın çay hövzələrində, dağlarında qar ehtiyatlarını qiymətləndiririk ki, yaxın günlərdə onun nəticəsinə və qlobal verilən bu Avropa Proqnozlar Mərkəzindən yaz dövründə gözlənən yağıntılar... Gürsulluq dövründə əsasında. Bəli, bəli, gürsulluq dövründə gözlənən proqnoz əsasında biz gürsulluq proqnozumuzu verək və ümid edək ki, bu gürsulluq dövründə ötən illərlə müqayisədə sulluq bir qədər inşallah yuxarı olsa, problemin həlli istiqamətində bu təbii baxımdan addım atılmış olar əlbəttə ki. Və qeyd elədiyim kimi, ambardan aşağı biz çox su buraxa bilmirik. Çünki yazda, yayda bizə su lazım olacaq. Mingəçevir su anbarında, digər su anbarlarında... Digər su anbarlarımızı da qeyd eləyərdiniz. Şimdi vurguladınız ki, indi artıq ehtiyatlar toplanır, düzdür mü? Var mı? Daha su toplanıb. Toplanılır. Bəli, 16 milyard elə bil ki, Mingəçevir su anbarı, ən böyük su anbarıdır. İndi o birlərdə məsələn 2 milyard, 1 milyard yarım su var. Onlarda da nisbətən pis deyil. Və ona görə də ümumi bu götürdüyümüz su resursları, toplanılan su həcmi keçənlə müqayisədə yaxşıdır. Amma bu dolma səviyyəsindən əlbəttə ki, çox aşağıdır. Və qarşıda gürsulluq dövrü var. İndi yəqin ki, o yaxşı suyumuz olsa, indi proqnozumuz bunu deyəcəkdir. Həmin dövrdə ola bilsin ki, bu həcmi daha da artıraq ki, yaz, yay, vegetasiya dövründə biz güclü bir, necə deyilə, kəskinliklə, kəskin su problemlə üzləşmək. Nəyi demək istərdim? Mingəçevir su anbarından aşağı axın. Məsələn, orada indi tutaq ki, bir neçə gün əvvəl biraz aşağı idi. Məsələn, 80 kubmetrə qədər olanda aşağıda 37-35 kuba çatdı və bəzi mənbələrdə göstərilir ki, hətta ondan da aşağı olubdur. Çünki su götürülür. İndi quruma sözündə işlədirdilər ki, o məntəqələrdə quruma var. Düzdür, bizim təmasadan da aşağı olubdur su. Həmin sıra hain, dünən bax o gün... Amma Salyan hissəsində biz görüntülərdə
konkret olarak qurmanı şahid müşahidə edirik. Doğrudur da. Yəni ola bilsin bəzi reallıq belədir. Bəzi yerlərdə var, çox az bir formada. Məntəqə ilə bağlı, məntəqə doğrudan su çox aşağı idi həddən artıq və bunun deməli Dövlət Su Komissiyasının nəzarəti altında bu nəzarət və həmin anbardan suyun buraxılması artırılmış, artıq 100 kub olmuşdur indi ötən günlərlə müqayisədə və bizim Yevlaqda, Zərdabda, Surra məntəqəsində, Salyanda məntəqələrimiz var. Şirvanın özündə burada səviyyənin artıq biz artımını müşahidə etməkdəyik. Yəni ki su. Amma burada da qənaət edilir yəqin ki. Yəni çox riskə getmək də olmaz mən səhv etmirəm. Biz başa düşürük ki aşağıda həm birinci ilk növbədə orada olan əhalinin su təchizatı məsələsi həll olmalıdır. İndi orada digər problem də var. Su az olanda Xəzərin suyunun küləklər zamanı, cənub küləyi olanda, dalğalanma olanda Salyana qədər gəlməsi də orada duzlaşmanı artırır. Bildim. Bu məsələdə üzr istəyirəm. Problemi əslində zamanında kürün dibdərinləşdirilməsində də bir məqam var idi. Çalışırdılar ki, o dibdərinləşməyə də keçsin ki, siz dediyiniz kimi Xəzərin suyunun qarışmasının qarşısının alınması falan bu məsələlər də zamanında həyata keçir. Odur. İndi o dərinləşmə o layihələr öz yerində. Mən nə demək istəyirəm? Mən xatırlayıram. Bu proses gedirdi, gəmi sifariş olunmuşdu kürün özü üçün. Hətta o zamanında yəni atılsaydı bəlkə də bunun qarşısını almaq olardı. Aydın, qısaca bir izah verim. Buyurun, buyurun. Deməli, 100-dən aşağı olanda, 90-dan aşağı olanda kür boyusu götürülür. O gəlib təxminən 40 kub metr saniyə gəlib Salyana çıxanda su mənfi 28-30-a düşür. Oradan aşağıda kürün səviyyəsi. Bu da mənfi 28-30-da Xəzərin səviyyəsi. Deməli, orada aşağı hissələrdə, neftçalada səviyyə demək olar ki, bərabərləşir. Və kürün bütün dərinliyi boyu 2 metrə qədər dərinliyini göstərir çayın. O boyu kürün suyu ilə Xəzərin suyu artıq bir-birinə qarışır. Bu da təhlükəlidir. Bəli, ona ancaq kürdə 100 kubdan çox orada su olanda müəyyən sürət dolu çayın suyunda və bu sürətin nəticəsində kürün suyu həmin o dənizdən gələn deməli duzluqlara qalib gəlir. Yəni nə qədər çayda çox su olsa, o qədər də dəniz sularının qalxma ehtimalı azalır və çox təəssüf olsun ki, bu deməli sudan çox suyun götürülməsi nəticəsində aşağı hissədə. Bu 35 kub bayaq qeyd elədiyiniz kimi daha aşağı olmuşdur ki, əlbəttə ki çox suyun götürülməsi dedikdə siz oradan su itkilərini nəzərdə tutursunuz yoxsa suvarmada əldə edilən istifadə olunan suyu nəzərə tutursunuz? O, su itkisi əlbəttə suyu götürəndə bir 30-40% itkiyə gedir. Yəni ki bu indi mən başa düşürəm bu dəqiqə su azdır. Məsələn orada indi 30 kub belə götürəndə 30-40 kub su götürülürsə bu ehtiyac var ki götürülür də. Ancaq su az olanda o qədər su götürüləndə məhz qurulma üçün şərait də yaranır. Və ona görə də əlbəttə ki atılan addımlar biz ümid edirik ki bax 100 kuba qalxdı. Bu artıq səviyyəni tədricən qaldırır və əlbəttə ki problemin həlli istiqamətinə addım atılır. O ki, qaldı problemin qlobal həlli. Bu sahədə artıq su komissiyası, fəaliyyət proqramı var və orada müəyyən işlər planlaşdırılır. İndi o barədə yəqin sonra danışarıq. O barədə işlər görülür. Mən istəyərdim indi müraciət edeyim Qulu müəllimə. Bir daha qeyd eləmək istəyirəm. Qulu Kərimov, Meliorasiya və Su Təsərrüfatı Açıq Səhmdar Cəmiyyətinin müdür müavini vəzifəsində çalışır. Yəni sizin vəzifənizin irəli gələrək, belə deyək də, siz rəsmi təmsilçi kimi sizin mövqeyiniz də maraqlıdır. Biz indi Rafi müəllim qeyd elədi, danışdı. Burada su itkisindən də söhbət gedir və mən bildiyim qədərin hal-hazırda məsələn sizin qurumun o suyun ötürülməsi, suvarma sistemində vurulmasında problemlər yaşanır faktiki olaraq. Bu məsələ ilə bağlı istərdim danışasınız və siz problemi necə görürdünüz, qarşısının alınmasını nədə görürsünüz? Hazırda belə götürəndə suvarma mövsümü deyil, ancaq iqlim dəyişikliyi ilə əlaqədar hal-hazırda da kənd təsərrüfatı bitkilərinin suvarılmasına ehtiyac var. Dekabr ayına qədər əsasən 2022-ci ilin məhsulu üçün əkilmiş taxıl bitkilərinin suvarılması başa çatdırılmalı idi və ikinci vegetasiya suvarması hardasa başlayır mart-aprel aylarında. Və iqlim dəyişikliyi ilə əlaqədar havaların quraqlığı, yağıntıların olmaması səbəbindən hazırda bizdə demək olar ki, suvarma mövsümünə fasilə verilmir. Və dekabrda da suvarma gedib, yanvar ayında da suvarma gedib, fevral ayında da demək olar ki, 100% sizə əminliyə deyirəm ki, bizdə suvarmada fasilə olmur. Zaten bu zonalar o qədər qışı hiss eləməyən zonalardır əslində. Qışın o qədər sərt olmadığı ərazilərdir bizim burada. Sərt olmadığı ərazilərdir. Sadəcə olaraq bu vaxtı bitkilər su tələb eləməməlidir. Bəs o qeyd elədiyiniz kimi, əgər sular tələb edilmədiyi təqdirdə suvarma niyə həyata keçirilir? Yox, quraqlıq nə əlaqədardır bunların? Quraqlıq nə əlaqədar olaraq hazırda
taxıl əkinlərinin suvarılması, ikinci vegetasiya suvarılı aparılır ki, 30 min hektara yaxın ərazidə ikinci suvarma verilmir. Halbuki dediyim kimi bu başlamalıdır mart-aprel aylarında. Eyni zamanda bu vaxtda strateji əhəmiyyətli pambıq bitkisi olan pambığın araç suvarılması da aparılır. Bəli. Torpaqda nəmli yaradılması üçün araç suvarması deyilir ki, bu da Respublikanın 16-17 rayonunda pambıq 100 min hektara yaxın pambıq bitkisinin əkilməsi nəzərdə tutulmuşdur ki, hazırda həmin sahələrdə də araç suvarılması aparılır. Və bu məsələlərlə əlaqədar aidiyyatı qurumların iştirakı ilə Kənd Təsərrüfatı Nazirliyinin, Səhmdar Cəmiyyətinin iştirakı ilə 26 yanvar tarixində Səlyan rayonunda bir müşavirə keçirildi. Və sudan səmərəli istifadə edilməsi, su ehtiyatlarının, mövcud su ehtiyatlarından səmərəli istifadə edilməsi, su itkilərinin qarşısının alınması, bitkilərin vaxtında suvarma suyu ilə təmin edilməsi bu məsələlər müzakirə olundu. Və onun ardınca Kənd Təsərrüfat Nazirliyi və Səhmdar Cəmiyyətində də pambıqçılıq şirkətlərinin nümayəndələri ilə müvafiq izahat işləri aparıldı ki, pambıq əkinləri su ehtiyatı daha yaxşı təmin olunmuş ərazilərdə əkilsin, dövlət fond torpaqları ərazilərində əkilməsin, yəni ora suyun çatdırılması. Yəni su itkisinin qarşısını alması və yersiz suvarmanın qarşısını alması. Səmərəli istifadə tamamilə doğrudur. Yersiz suvarmanın, suvarma şəbəkəsi olmayan yerlərdə əkinlərin aparılmaması. Bu məqamda Qulu müəllim, indi bizim telefon xəttində vurguladılar ki, Salyan rayon icra hakimiyyətinin rəsmisi Azad Hüseynov telefon xəttində olmalıdır. Elə Salyandan danışmışkən Azad müəllimdən də bir iki sual öyrənə və yenidən sizin məsələyə qayıdaq və bunu müzakirə eləyək. Azad müəllim, salam, hər vaxtınız xeyirli olsun. Salam. Məsələdən xəbərdarsınız, yəni biz artıq müzakirə eləyirik, bir neçə dəqiqə öncə də sizinlə telefonla da bu barədə danışmışdıq və bildirmək istəyirəm ki, hal-hazırda Salyanda vəziyyət necədir? Yəni, bax, bunu birinci öyrənək, sonra ikinci sualım olacaq sizə. Salyanda vəziyyət belə ki, bu dəqiqə deyən kimi kənar yerlərdə əkin aparmaq mümkün deyil. Yalnız, deməli, suvarma suyu çatdıra bilmək imkanı olan yerlər əkilib. Təxminən 46 min hektar bizim suvarılan torpaqlarımız var. Onun da deməli hələlik 8650 hektarı ilə müqavilə bağlanır pambıqçılıq. Cəmi 932 hektarında araç aparılır. Qalanında araç aparmaq mümkün olmuyor, suyu gözləyirdə. 16800 hektarda deməli taxıl əkilir. Artıq onların birinci suyu verilir. Bu dəqiqə çətinliyimiz, problemlərimizin birinci növbədə ondan ibarətdir ki, nasosların deməli, giriş hissəsinə kül çayından su çatmır. Məcbur uğrunu əllə qarırlar ondan sonra. Həm də gələn su o qədər az olur ki, o məhsuldarlığından su məhsuldarlığına da təsir edir, yarımçıq vırırlar. Ona görə bizim elə bir nömrəli problemimiz bu sudur. Aydındır, bu təbii ki, tək sizin yox, ümumi Azərbaycan üçün problem olaraq qeyd olunur. Bəs yaxşı, rayon icra hakimiyyəti o Kür ərazisində, bax bu məsələlərlə bağlı, indi Qulu müəllim də vurguladı, Rafiq müəllim də vurguladı, bu sudan səmərəli istifadə ilə bağlı, cənab prezidentin də bundan bağlı fərmanı var. Rayon icra hakimiyyəti olaraq bu məsələnin qarşısının alınması, belə deyək, həyəcan təbinin çalınması üçün hansısa bir addım atılmışdı mı, yoxsa elə bu hadisə yaşanandan sonra indi bu problem yoxdur? Artıq müəllim, keçən il sonundan rayonda qərargah yaradılır. Bu məqsədlə su qərargahı yaradılıb. Bəli. Ora bu sahə üzrə işləyən mütəxəssislər, sonra qəsəbə nümayəndələri, bələdiyyə sədrləri hamısı tapşırılıb. Bunlara da əsas məsələ ondan ibarət ki, aqrotexniki qaydalara müvafiq olaraq Kənd Təsərrüfatına normasında su verilmək, içkilərin qabağını almaq. Əsas məqsəd budur. Əlavə su xərcinə yol verilməsi. Bu məsələ daim nəzarətdədir, hər gündə aydındır, mən sizə Azad müəllim, təşəkkür edirəm sizə, minnətdaram. Bir neçə dəqiqədən sonra biz Azər Enerjinin rəsmisi ilə danışacağıq. Mən Qulu müəllim, sizə geri dönmək istəyirəm. Çox sağ olun. Siz sağ olun, Azad müəllim, çox sağ olun vaxt ayırdığınız üçün. Məsələn, indi icra hakimiyyətinin nümayəndəsi də məsələn, su itkilərindən danışır, sudan səmərəli istifadə olunması məsələsini qaldırır. Mən hesab edirəm ki, zamanında burada bir problem yaşanıb ki, biz bugün bunları yaşayırıq. Varmı bu? Zamanında, yəni bu gərgin, nəzarət mexanizmi düzgün işləməyibmi?
Yox, mən sizə deyim ki, yəni 2020-ci ildə bildiniz ki, cənab prezidentə sərəncam olub, su itkilərinin qarşısını sudan səmələşdirdi. 2020-ci ilə qədər komissiya. Yəni 2020-ci ilə qədər belə deyək ki, hər qurum elə bil ki, öz sahəsi üzrə işləyirdi, bir-birinə əlaqəli fəaliyyət proqramı yox idi. Cənab prezidentin bu sərəncamı o kommunikasiyanı reallaşdırdı. Bəli, bu aidiyyatı qurumların əsasən Ekologiya Təbii Sərvətlər Nazirliyi, Kənd Təsərrüfat Nazirliyi və Səhmdar Cəmiyyətinin bir yerdə, bəzi hallarda Fövqəladə Hallar Nazirliyi də bu işə qoşulmaqla bunların əlaqəli təşkili Bəli, İqtisadiyyat Nazirliyi, Kənd Təsərrüfatı, Maliyyə Nazirliyi də cəlb olunub məlum məsələlərlə bağlı. Azərenerji, Azərsu. Sonra deməli Kür çayının üzərində yerləşən bizim Mendiyaçevir su anbarından Neftçala rayonu da daxil olmaqla 254 ədəd nasos stansiyası mövcuddur. 254 nasos stansiyasının ümumi məhsuldarlığı 400 kubometr saniyəyə bərabərdir. Bəli. Əgər eyni vaxtda işləsə. Və təbii ki, bu nasos stansiyalarının hamısı eyni vaxtda işləmir. Aha. Və lüzumsuz yerə işləməsinin qarşısı alınması üçün Bəli. Bu sırx rejimdə işləyirlər. Və gündəlik həmin rayonlardan nasos stansiyalarının barədə məlumat işləyən nasos stansiyalarının sayı götürdüyü sular barədə məlumatlar götürülür və lazım olduğu təqdirdə dəfələrlə olub. Bəli. Yəni müəyyən limit qoyulub ki, Salyan rayonundakı 5 kub metr kub saniyədən artıq su götürməsin və yaxud da yuxarı axımda olan Ağdaş rayonunda, Bəli. Kürdəmir rayonunda və yaxud da Zərdəb rayonunda bu tədbirləri yerinə yetirməklə müəyyən qədər vəziyyətdən çıxmağa çalışır. Bəli. Eyni zamanda Kür çayın Mingəçevir su anbarından buraxılan suya da müəyyən bir limit qoyulmuşdur ki, bu indiki vaxtda biz həmin limitlərə əməl eləməsək, suvarma mövsümdə daha böyük çətinliklərlə üzləşə bilərik. Buna görə də biz yəni çətinlik olsa da komissiyanın qərarını həmişə dəstəkləyirik və indiki vaxtda görülən tədbirləri çox lazımlı vaxtında atılmış addım kimi qiymətləndiririk. Belə bu çətinliklər nəzərə alınaraq Bəli. Kənd Təsərrüfatı Nazirliyinə bizim Meliorasiya Açıq Səhmdar Cəmiyyəti komissiyaya müraciət etdi Bəli. Və bildiyiniz kimi 60 kub metr saniyə su buraxılırdı Mingəçevir su anbarından və mart ayının 5-də iki tərəfli qarşılıqlı müraciət olunmuş və həmin suyun 90 kubometrə qədər artırılmasına icazə verilmişdir. İndi mən efir rejissorundan xahiş edəcəyəm. Biz Azərenerjinin hidrotexniki xidmət rəisindən əlaqə saxlayaq telefondan. Çünki Mingəçevir su anbarından söz düşmüşkən, məhz su elektrik stansiyalarının vəziyyəti də bu məsələdə çox maraqlıdır, çox önəmlidir. Çünki suyun həcminin azalması istər-istəməz o su elektrik stansiyalarının fəaliyyətinə avtomatik olaraq təsir eləyəcək və onun səmərəlliyini salır aşağı, belə hesab edilir. Bu işləmə rejiminə. Bəli, bəli, kifayət qədər problem yaşaya bilər. İndi çalışırıq bu əlaqə saxlasınlar, biz ondan danışacağıq. Ekologiya Nazirliyi ilə bağlı indi geri dönüm sizə Rafiq müəllim qeyd eləmək istəyirəm. İndi biz bu məsələləri müzakirə eləyirik. Bəs yaxşı bax əslində hər ikiniz bu məsələyə rəsmi olaraq da açıqlaya bilərsiniz növbə ilə də. Bu günə qədər bu indiki məsələn komissiya yarandı. Cənab prezidentin sərəncamıyla yaradıldı komissiya, komissiya fəaliyyət göstərir. Siz də qeyd eləyirsiniz ki, bu komissiyanın yaradılması bəli, kommunikasiyanın doğru həyata keçirməsinə kömək edib. Yəni telefon zəngimiz var. Buyurun. Danışam və mən geri dönəcəm yenə də sizə. Rüstəm müəllim, hər vaxtınız xeyirli olsun. Hər vaxtınız xeyir. Qeyd eləmək istəyirəm ki, studiyamızda Azərenerji Hidrotexniki Xidmətinin rəisi Rüstəm Rəcəbovla telefon əlaqəsi yaratmışıq. Rüstəm müəllim, biz bu ümumi məsələləri müzakirə eləyirik və Azərenerji ilə bağlı əsas məqama toxunmaq istəyirəm. Bu kürün suyun azalması və yaşanan bu problemlər su elektrik stansiyalarının səmərəli fəaliyyətinə necə təsir göstərir, hansı narahatlıq var və bunun qarşısının alınması üçün hansı addımların atılmasını nəzərə tutursunuz? Buyurun. Çox sağ olun, təşəkkür edirəm. Çox həssas bir məqama və Azərenerji üçün çox bir vacib bir məqama toxunmuşsunuz. Həm də bu bildiyiniz kimi ölkə əhəmiyyətli bir strateji bir məsələdir. Su ehtiyatlarının azalması prosesi bugün vaxtilə elmi əsərlərdə buna rast gəlsək də bugün fiziki olaraq mühitdə, yerlərdə insanlar bunun təsirin mənfi təsirlərini hiss edirlər. Yəni su yoxdur, siz yəqin şahidsiz neftlərdə, sarayanda son vaxtlarda lap ciddi məsələ ciddi formada özünü göstərdirdi. Azərenerji enerji müəssisələrinə də su ehtiyatlarında baş verən azalmalar əhəmiyyətli dərəcədə təsir edir. Bəli. Bu təsir nədən ibarətdir? Bildiyiniz kimi Azərenerji
enerji istehsal edilen bir qurumdur ki, onun su elektrik stansiyaları, istilik elektrik stansiyaları fəaliyyət göstərir və bunların stansiyaların fəaliyyəti də deyərdim ki, əsas enerjisi əhəmiyyətli stansiyaların fəaliyyəti birbaşa su ehtiyatlarından asılıdır. Bu nə deməkdir? Yəni bizim su elektrik stansiyaları ki, birbaşa Kür çayın üzərində yerləşir, Kaskad su ambarları üzərində Şəmkir, Yenikəl, Mingəçevir və Varvaran su ambarlarında ki, su elektrik stansiyaları var. Ora daxil olan axımın azalması nəticəsində istehsal olan enerjinin miqdarı da qədər aşağı düşmüşdür. Maraqlı bir statistika sizin təqdim etmək istəyərdim. Buyurun, buyurun. 2010-cu ildə Gürsülü ilin, o Gürsülü il kimi keçmişdi, bilirsiniz, daşqınlar baş vermişdi. Bu ildə ümumiyyət elektrik enerjisi istehsalında seslərin payı 18-19% qiymətləndirilmişdi ümumi enerji sistemi üzrə. Amma 2020-ci il, bilirsiniz ki, bu 2020-ci il çox qıtsulu il kimi bir xarakteriz olunur. Bu 2020-ci ildə isə ümumi sistemdə su elektrik stansiyaların payı cəmi 3-19% olmuşdur. Siz fərqin nə dərəcədə böyük olduğunu təkcə bu statistik rəqəmlərdə görə bilərsiniz. Digər tərəfdən, bilirsiniz ki, ən böyük elektrik enerjisi istehsal edilən istilik elektrik stansiyaları. Məsələn, sistem əhəmiyyətli ən böyük stansiya Azərbaycan istilik elektrik stansiyasıdır. Bu, soyutma üçün suyu yuxarı Şirvan kanalından götürür. Dənub elektrik stansiyasıdır. Soyutma üçün suyu Kür çayından götürür. Məlumat üçün deyək ki, məsələn, Azərbaycan istilik elektrik stansiyasının qoyuluş gücü 2400 MW-dir. Üzr istəyirəm, bəli, bu məsələdə yəni həm bizim elektrik enerjisinin su elektrik stansiyalarında o səviyyənin enməsini qeyd elədiniz və soyutma prosesində də bu narahatlıq yaşanırmı? Bax, bunun özü də ayrı bir təhlükədir, bir narahatlıq. Yəni, su ehtiyatının azalması nəticəsində ambarlarda suyun səviyyəsi çox aşağı olur. Bəli. Yəni, su normal həzmi səviyyəsinin kimi yüksəlməlidir ki, baskı olsun, su ambarında baskı olsun, elektrik enerjisi istehsalı yüksəlsin. Bugün su az gəldiyinə görə həmin o su ambarlarında normal səviyyəsi yığılmır və nəticə itibarilə suyun baskısı, yəni hündürlüyü azalır və elektrik enerjisinin istehsalı kifayət qədər aşağı düşür. Amma bundan da vacib məsələ istilik elektrik stansiyalarını gözləyirik. Yəni ki, ən böyük təhdidlərdən biri də istilik elektrik stansiyalarıdır. Bəlkə də birincisi budur. Nədir? 2400 MW Azərbaycan istilik elektrik stansiyasının soyutma su təminatı, 780 MW Cənub istilik elektrik stansiyasının birbaşa suyu Kür çayından götürülür. Bunun birbaşa soyutma su təminatı Kür çayındandır. Eləcə də 800 MW Şimal elektrik stansiyası, 525 MW Sumqayıt elektrik stansiyasının su təminatı, soyutma suyla təmin edilməsi Xəzər dənizi ilə bağlıdır. Siz təsəvvür edin ki, bu çaylarda Xəzər dənizi son illər suyun səviyyəsi 2 metrə yaxın düşürdü aşağı. 2 metrə yaxın düşürdü aşağı və soyutma suyu lazım olan miqdarda çaydan götürmək mümkün olmur. Bu artıq qlobal iqlim dəyişmələrinin, su istehlakının həddindən artıq yüksək olmasının, iqlimin yüksək olmasının nəticəsində yaranmış bir qəzanın, yaranmış bir çox üzr istəyirəm, su çatışmamazlığı probleminin sistem üçün çox böyük təhdidlər olduğunu göstərir. Aydındır. İndi təşəkkür eləyirəm yenə də sizə. Çünki biz qonaqlarımıza da vaxt ayırmalıyıq. Minnətdaram. Buyurun. Bu əsas problemi çatdırdığınız üçün və bütün bu fəsadın kifayət qədər, yəni enerji istehsalımıza, digər məsələlərə nə qədər mənfi təsir göstərdiyini yəni ortaya qoyur və biz indi bu məsələnin problemini, çözümünü hansı yolla həyata keçirmək mümkündür onu müzakirə edək. Təşəkkür eləyirəm bizə məlumat verdiyiniz üçün. Çox sağ olun. Minnətdaram sizə. Danışdığımız ərəfədə, yəni zəng oldu, mən yarımçıq dayanmalı oldum məsələdə. Məsələ belədir, cənab prezidentin sərəncamı var ortada, yəni bəllidir, kommunikasiya formalaşıb ki, bəli, bu problemlərdən qalxsın və qurumlar səmərəli fəaliyyət göstərsinlər. Bəs yaxşı, bu araşdırmalarınız var yəqin ki, monitoring aparırsa, ekologiya nazirliyi olaraq da, melioraysiyada olaraq da. Problem indiyənə qədər nədə idi? Yəni, mən bilmək istədiyim bilirsiniz necədir? Burada bəzi məsələlər var. O kür boyu ərazilərdə qanunsuz olaraq su dambaları var, bilirsiniz, su hövzələri var ki, hansı ki onların fəaliyyəti özü belə, bəlkə də mövzudan kənarda, amma qeyd edeyim, onun olması torpağın təyinatını belə dəyişirsə, bu torpaqdan istifadəsi yarar sala gəlir. Bütün kürdən istifadə olunur və o göllərin istifadəsinə gedib. Bəlkə də qeyd edirlər ki, əvvəllər olub bir çox sahələrin suvarılması və fermerlərin suvarılmadan kənar qalması. Bu məqamları aşkar eləmişsiniz, monitoring olub da. Bax, problem nədədir? İlkin sizi müraciət edirəm, sonra sizinlə. Buyurun, Rəfqan.
bir neçə ildir ki, bu duzluq problemi yaranda daha tez-tez. Demək olar ki, biz hər gün çayda suyun duzluğu, Xəzər dənizində deməli, dalğalanma şəraitini, küləyin istiqaməti və hər gün biz o monitoring aparırıq. Bəli, o məlumatlar əsasında təhlillər aparırıq. Problemlə bağlı siz indi sual verdiniz bayaq da. Yəni 2010-cu ildə çox su gəldi. Həddən artıq çox su idi. Anbarlar dolurdu. Və mən gözəl xatırlayıram o anları. Bəli, bəli. Bəndlərin uçmasına qədər. Məsələ də var ki, Kürün aşağı hissəsində qabaqlar 2500-2500 su gələndə o su axırdı. Amma indi bu son dövrdə anbarlar da quruldu. Əlbəttə ki, Kürün su buraxma qabiliyyəti də biraz zəif olduğundan həmin o problem yaşandı və əlbəttə ki, müvafiq qurumlar ehtiyat eləmək üçün anbarlar boşaldı ki, gələn ilə hazır olsun. Çox təəssüf ki, sonrakı illərdə çayda su az oldu. Və bu suyun az olması son bir neçə ildə ümumiyyətlə quraqlıq illər oldu bizdə. Əvvəllər biz aşağıda 240-300 kub su gəlirdi. Hətta Gürsuluq dövründə Mingəçir su anbarı üçün böyük təhlükə yaranmışdı. Bəli, bəli. O daşqınlar olanda suyu az-az da ehtiyatdan azaltmaq məcburiyyətində. Mingəçir məhz Gürsuluq dövründə qidalanır, doldurulur. Ancaq həmin dövrdə su yox idi. Bəli. Düzləri açdılar belə, mənim xatırımda. Kanallar da su götürür. Qarabağ kanalı, Şirvan kanalı, orada su lazımdır əkinçilik üçün. Və bunun nəticəsində 240 əvəzinə qeyd olundu ki, 60-70 kub su aşağı gəldiyinə görə, əlbəttə ki, Kürün aşağı axında deyə bilmərik ki, su götürülməsin. Su götürülməlidir, indi 30 kub, 40 kub, 50 kub. Həm bir var siz 50 kub suyu 240-dan götürəsiniz, bir də var 50 kub suyu cəmi 70 kubdan götürəsiniz. Ona görə də çay quruya da bilər və ona görə də bu ilk səbəb budur, dediyim kimi, qlobal iqlim dəyişmələri. Əlbəttə ki, bu anbarlarımızda da suyun səviyyəsinin aşağı olması, biz onu doldura bilmirik, bu da problemdir. İndi problemin həlli üçün nə yollar var? Bu son illərdə biz həm bu Tovuzçay, digər Şəmkirçay üzərində artıq 10 yeni su anbarı ölkə prezidentinin sərəncamı ilə qurulmaqdadır. Və burada da əsas məqsəd o Gürsuluq dövründə bizdə elə çaylar var ki, 1-2 gün ərzində normanın 50% çayda axa bilər sel nəticəsində və yaxud daşqın nəticəsində. Və məhz həmin suları anbarlarda saxlamaqla ümumi tənzimləmək mümkündür və ona görə də komissiyanın işlədiyi bu 2 illik planda, proqramda bunlar hamısı öz əksini tapır ki, biz artıq kifayət qədər su toplamalıyıq. Mən demək istəməzdim ki, bu elə quraqlıq bir neçə belə gəlibdir, su elə bundan yuxarı qalxmayacaq, aşağı düşəcək. Çünki çayda müəyyən sikl var, hidroloji. Bir 5 il, 10 il, ola bilsin 15 il, çoxsul il olsun, sonra asul il olsun. Əlbəttə ki, ümid edirik və inanırıq ki, gələcəkdə bu həmin o çoxsulu dövrlər olacaqdır və biz anbarlarımızı da doldura biləcək. Ancaq artıq bizdə bu yeni anbarların qurulması bizə imkan verəcək ki, biz Kürün aşağı hissəsində axımı tənzimləyə bilək ki, tutaq ki, 1000 kubdan, 1500 kubdan su olanda biz məhz onun qarşısını anbarlarımızdan yeni yaradacağımız və yaratdığımız tutumlar vasitəsilə problemi tənzimləyə bilək. Bu qədər. Bu qədər, yəni, bax, əziyyət çəkilir, vaxt itkisidir və eyni zamanda insanlarımız əziyyət çəkir. Oradan içməli su kimi istifadə edənlər də var, bilirsiniz də bu bölgədə. Bu insan neftçalar da var, mən baxırdım bir qədər öncə. Məsələ, fermerlərimiz qeyd elədiyi narahatdırlar, hər kəs narahatdır, biz də narahatdır, çünki flora, fauna bu da təsir edir. Amma bir məqam var da, yəni bu çayın yatağından istifadə edənlər var, orada suyun itkiyə getməsi məqamları var, onun qolları ki ayrılır. Bu məsələlərdən necədir vəziyyət, araşdırmanız? Mən bayaq damba ilə bağlı da soruşdum. Bu monitorinqlərdə bu qarşınıza çıxıbmı? Məhz o Kür çayından qeyri-səmərəli istifadə edilməsi. Tək Kür çayından deyil, Tural müəllim, ümumili götürdükdə Respublika ərazisində olan biz təxminən 7-8 milyarda yaxın suyu birbaşa kənd təsərrüfatı ayrıclardan təsərrüfatlara veririk. Və belə araşdırmalar nəticəsində indi bildiyiniz kimi bu götürdüyümüz sular hamısı suvarmaya getmir. Bu Aran rayonlarında özünüzə qeyd etdiyiniz kimi kommunal məişət ehtiyaclarının ödənilməsinə də gedir. Və kommunal məişət ehtiyaclarının ödənilməsinə keçən il 771 milyon kubometr su getmişdir. Bu da ümumi istifadə olunan suyun haradasa 10%-dir. İndi sonra balıqçılıq təsərrüfatlarına dediniz, balıqçılıq təsərrüfatlarına bizim indi qanuni və qeyri-qanuni. Qeyri-qanuniyə biz indi cavab verə bilmirik. Həm dediyiniz kimi o torpaqların qeyri-qanuni zəbt olunması, yəni o bizim səlahiyyətimizdə deyil. Amma yəni, su verilir. Su məsələsi axı götürülür, sudan yəni, götürürlər. Biz istifadə eləyiblər. Haradasa 57 milyon kubometr
balıqçılıq təsərrüfatlarına su verilir. Bu deyək ki, ümumi yəni istifadə olunan suyun 1% də deyil. Yani o kadar böyle itki hesab edemezsiniz. İtki demek olmaz. O da indi balıqçılıq təsərrüfatıdır. Müəyyən bir adamlar oradan istifadə edilir, dolanışığı var. O da var. İndi onu da bir dəfəlik kəskinə olmasın. Bu hansısa bir yollansa bunlar o fəaliyyətlə məşğuldurlar da. Təbii yani bir o illərdir. Bu günün günənin məsələsi deyil. 1%-dən də azdır. Eyni zamanda içməli su üçün də müəyyən qədər sular verilir. Sənaye müəssisələrinə də verilir. İndi düzdür, miqdar cəhətdən azı təxminən 32 milyon sənaye müəssisələrinə verilir. Sonra 28 milyona yaxın Azersu'nun yerli qurumlarına verilir. Sonra modul tipli su təmizləyici qurular var rayonlarda, görmüşsünüz yəqin ki. Bəli. Kiçik həcmdə olsa da o aran rayonların kənd sakinlərinin içməli su üçün xidmət eləyir. Və bütün bunlar hamısı eyni vaxtda da demək istəyirəm ki, bu onların da müəyyən su ehtiyatları yoxdur. Və ona görə də qış mövsümündə də biz məcbur buyuruq. Həmin kiçik bir həcmdə suyun verilməsi üçün böyük nasos stansiyalarının işlədilməsinə, əhalini susuz qoymaq olmaz indi. Ona görə də yəni bu çətinliklərimiz də var. Tək suvarma suyu ilə o deyil. Eyni zamanda bayaq dediyim kimi bizdə suvarma mövsümü il boyu davam edir. Halbuki müəyyən fasilə olmalıdır. Hidrotexniki qurğular təmir olunmalıdır. Nasos stansiyaları, subartezyan quyuları bunlar təmir olunmalıdır. Ona görə də o sahədə də çətinliklərimiz var. Yəni belə hamısını bir yerə yığanda görürsən problemlər artır. Yəni amma illərlə toplanan problemlərdir. İllərlə bu gün birdən-birə hamı, dövlət qurumları, hər kəs əziyyət çəkir və birdən-birə də bunu həll eləmək çətin olacaq. Mən sizə deyim ki, yəni bu bizim sahədə olan böyük bir kompleksdir. 20 mindən artıq rayonlar üzrə işçi qüvvəsi var. Və bu mütəmadi olaraq bu ayrılan vəsaitə uyğun olaraq istismar tədbirlərinin təmir aparılır. Ancaq bu daim olmalıdır. Təsəvvür edin, 52 min kilometrə qədər suvarma kanalları var. 32 min kilometr kollektor drenaj şəbəkəsi var. Bunların hamısına xidmət edir. Təbii ki, bunların hamısının eyni ildə hər il təmir olunması mümkün deyil. Yəni o vəsait yoxdur. Bu dediyiniz məsələ ötürücülərin üzərində tikintilər var idi, bəndlərin üzərində tikintilər var idi. Hətta o təhlükəsizlik zonasında evlər tikmişlər. O zaman Kürdaşanda belə o problem olmamalıdır əslində. Əlində olur, əlbəttə. Bu problemlər hamısı bu gün əslində bu problemlər gətirir sizi də qurum olaraq Ekologiya Nazirliyinin dövlət qurumlarını çətin vəziyyətə salır. Bəli, çətindir. Və hamı artıq son anda. Buyurun, buyurun. Bir də o məsələ ilə bağlı, o bayaqki fikrimin davamı kimi, biz dedim ki, artıq çoxsulu illərə özümüzü hazırlayırıq, tutarlar yaratmaqla. Ancaq eyni zamanda biz oturub gözləməli deyilik ki, çoxsulu illər nə vaxt olacaqdır. Bəli. Hal-hazırda, məsələn, biz 8 milyard belə götürsək də təxmini, tələbatımız olan halda, su mənbələrindən 12 milyard su götürürsə, bunu 4 milyardına yaxınını itiririksə, əlbəttə bunun özü də böyük bir itkidir. Bu sahədə də əlbəttə işlər görülür və görülməkdədir. Ancaq çox intensiv aparılmalıdır ki, biz məsələn heç olmazsa 9-10 milyard götürsək, həmin o 2-3 milyardı çayda saxlanılar çayın aşağı axında həm ekoloji axımı təmin edə bilərik ki, çay ekosistemi üçün, həm də ki, əhali, Azərenerji bayaq qeyd edirlər, Rustam mənim, bildirdi ki, suyun səviyyəsi aşağı olanda turbinlər üçün suyu götürə bilmirlər. Bakı şəhəri üçün talışkanla su götürülür, yerli əhali üçün. Bu proses bizim su elektrik stansiyaları, həm biz qeyd olunan istilik məsələsi ilə bağlı soyutmada problem yaşayırıq. Enerji istehsalında itkiyə gedir. 18%-dən 3-4% Rüstəm Əlim dedi. Əlbəttə ki, bu çox arzu olunmaz haldır. Əlbəttə ki, biz ümid edirik ki, bu gələcəkdə su çox olsa nə qədər də biz onu daha yaxşı idarə edə bilərik. Bir də bir məsələyə toxunum. Buyurun, buyurun, buyurun. Bu xüsusilə Kürün aşağı axınında bayaq da dedim, oradakı o deməli lillənmə prosesi. Məsələn, orada kür bir neçə qola ayrılırdı. Ana kür, bala kür, sonra cənuba axan qol var idi. Həmin o qolların tutaq ki, komissiya tərəfindən, Nazirlər Kabineti tərəfindən iş aparılır. Orada ilk növbədə söhbət ondan gedir ki, həmin o misal üçün variantlardan biri belə olar bəlkə qolların açılıb fəaliyyətini bərpa eləməklə tutaq ki, Xəzər dənizindən şimal qoldan gələn duzlu suların qarşısı almaq. Orada hər hansı bəndlərin yaradılması ki, o bəndlər vasitəsilə müvəqqəti də olsa, bəndlər vasitəsilə duzlu suların kürə daxil olma, kürün suyuna qarışma imkanlarının qarşısı almaq ki,
heç olmasa orada olan su kifayət qədər şirin olsun ki, əhali ondan problemsiz istifadə edə bilsin. Yəni bu sahədə də işlər gedir, indi inşallah nəticəsi də olacaqdır. Ancaq yenə də deyirəm, biz əlbəttə ümid edirik bizim çaylarda daha yüksək sulu illər olacaqdır. Ancaq bununla yanaşı qənaət. Buna hökmən biz eləməliyik. Ən müasir suvarma texnologiyasını tətbiq eləmək sahəsində, əlbəttə kanalların örtüyünün betonlaşdırılması sahəsində, ayrı-ayrı fermerlərin özlərinin, tox ki, pambıq əkir, pambığın özünün suvarma norması var, taxılın suvarma norması, yəni çalışmaqla norma çərçivəsində, bəli, norma çərçivəsində istifadə eləyək ki, bəli, su hamıya çatsın, həm də ki, qonşu fermer də bundan istifadə eləyə bilər, ona su qalsın. Ona görə biz bu sahədə əlbəttə ki, işi daha da intensivləşdirmək. Dövlət çətin vəziyyətdə salmaq lazımdır. Dövlətimiz əziyyət çəkir, vəsait ayrılır, pulu itirir, görür, olmaz mı? Biz, yəni mən istifadəçiləri nəzərdə tuturam. Əlbəttə mənim özüm də istifadəçiyəm, evdə sudan istifadə edirəm. Bəli. Biz hamımız buna dəstək vermək, kömək eləməliyik ki, belə momentlərdə problemləri aradan qaldıraq və gələn illərə, gələcəyə daha yaxşı hazırlıqlı olaq. Məsələn, ssenari var, iqlim ssenariləri. Mən o barədə demədim. Buyurun, deyin. Orada Xəzərin səviyyəsi ilə bağlı biz konfrans keçirdik, səviyyə aşağı düşür. Demək istəmirdim, ancaq qeydim, Alman alimləri deyirlər, Xəzərin səviyyə 18 metrə qədər aşağı düşə bilər, 9 metrə qədər düşə bilər. Su resurslarının əlavə 30% qədər azalması ola bilər. Əgər temperaturun artması belə davam eləsə, Paris sazişinə dövlətlər əməl eləməsə, əlbəttə ki, biz bunu buna bugündən, artıq bugündən uyğunlaşma tədbirləri, milli uyğunlaşma strategiyası işləməklə həm strategiya işlənilərindir. Onun əsasında artıq bu tədbirləri həyata keçirməliyik. Sudan təkrar istifadə, çirkab sularının təmizlənməsi, texniki su kimi yağış sularının Azərbaycanda dünyanın bir çox yerində, xüsusilə cənub ölkələrində, su qıtlığı ölkələrində yağış sularının geniş istifadə edilir. Biz buna da diqqət verməliyik ki, bu sahələrdə demək ki, gələcəkdə hər hansı bir ciddi problemlə üzləşməyək. Bir son sualım olacaq. Daha doğrusu bilmədim. Biz Kürdən danışırıq. Arazda necədir vəziyyət? Yoxdur su. Bu dəqiqə Arazda 0,9 kub kağızında da var ya, çox təəssüf ki, su azdır. Ümumiyyətlə Arazda bu ilin problemi deyil, bir neçə ildir. Əlbəttə ki, amma Kürə baxanda vəziyyət fərqlidir. Bir qədər yaxşıdır səbəb. Yoxsa daha azınacaq. Su yoxdur. Kürə su gəlmir. 0,9 kub heç nədir. Yəni Araz kimi 300 kub Arazın çoxillik norması 90-cı illərdə. Amma indi bir kub su yoxdur orada. Əlbəttə bu problem Arazda həmişə olubdur. Bir 10-15 ilində söhbət olub. Çünki nəyə görə Arazda kanallar, müxtəlif kanallarla biz suvarmaya su götürülür. Ona görə Arazın aşağı, xüsusilə yay aylarında su həmişə 4 kub, 5 kub olub, əvvəlki illərdə olubdur. İndi əlbəttə ki, orada yeni su anbarları yaradılır. İndi çox şükür, biz torpaqlarımızı da azad elədik işğaldan. Orada o istiqamətdə daha, bəli, orada daha yaxşı indi nəzarət Qarabağın çayları demək olar ki, Azərbaycanın ən intensiv çoxsulu bölgələri. Çünki orada yağıntıların miqdarı da çoxdur. 2 milyarddan çox su var. Əlbəttə o 2 milyard suyun həm o yerli Ağdam, Ağcabədir, o rayonlarının əkin sahələrinin suvarılmasında eyni zamanda əlavə olaraq digər bölgələrdə də istifadə etməklə biz Kürə, Araza düşən o gərginliyi yükü azalda bilərik. Nəyi deməsəm? Çünki bütün görüntülərdə Kürdən söhbət gedir, amma Arazdan danışan yoxdur. Bax, indi sizdə necədir orada vəziyyət? Yox, bizdə deyəndə Araz su anbarı var, bildiyiniz üçün Naxçıvanda. Mən qurum olaraq nəzərdə tuturam. Naxçıvanda, yəni orada düzdür, Rafi müəllim dediyi kimi vəziyyət elə də ürək açan deyil. Ancaq buna baxmayaraq, bu nəzarətə götürülməklə keçən illə nisbətən müəyyən miqdarda artıq su yığılıb ora. Ancaq da bu da qənaət hesabınadır. Yəni suyun artımı hesabına deyil. Sadəcə olaraq səhv eləmirəmsə 70-80 milyona qədər artıq su var hal-hazırda nisbətən keçən illə. Naxçıvan Muxtar Respublikasında mən yaxşı xatırlayıram. Ümumili lider Heydər Əliyev açılışında iştirak edir. Vayxır su anbarı var. Çox böyük bir anbardır. Orada necədir vəziyyət? Ya onu bura aidiyyəti yoxdur, arazi yoxdur. Mən nə mənada götürürəm? Bizim anbarlarımız olaraq da onun da varlığı çox böyük. Bizdə o qədər ora nəzarət eləmir. Yəni özünün ayrı Meliorasiya su təsərrüfatı nazirliyi var. Yəni onlar baxırlar. Yəni ona görə mütəxəssis kimi məlumatınız olmanı istərdim. Var ki, əsas bizdə Araz su anbarından gəlir də o su. Bəli, bəli, bəli. İndi yay aylarında Araz su anbarında su olmayanda bizdən bildiyiniz kimi Mingəçevir su anbarından yuxarı Qarabağ kanalı vasitəsilə
Bəhrəntəpə hidroqovşağına su verilir. Lap çətin vaxt. Daima verilir. Ancaq, ümumiyyətlə, mən xatırlayıram, Kürdaşanda, mən çox yaxşı xatırlayıram, o zaman imişli istiqamətindən orada bir qol açmaq istədilər ki, suyun yüngülləşdirmək üçün. O vəziyyətlə bir cəhd edilmişdir. Qanal düşülüb də. Bəli. Arazın orta moğan deyilən bir qol var. Böyük bir 50 kubdan artıq kanal düşülüb, beton kanalı. Yəni bir zaman suyu azaltmağa çalışırdıq, indi suyu geri qaytarmağa çalışırıq. İndi həmin kanal vasitədir. Daşqın olsa o da mümkündür. Sonra siz bir haqqı edirləcəm. Xudafərin su anbarına. Bəli, torpaqlarımızı işğaldan azad eləmişik. Bəli. İndi çox vacib məqamdır. Sadəcə olaraq bizdə hələ o anbarın tikintisi də tam başa çatmayıb. Su götür. Bizim tərəfdə də kanallar olmadığına görə ora su götürə bilmirik. Əslində İran tərəfi tikib kanalı, ancaq onlar da götürmür. Gələcəkdə inşallah o məsələ də həll olunur. Amma artıq əlavə olaraq qeyd eləmək istəyirəm ki, buyurun, bizim çoxlu Qarabağdan gələn çaylarımız var. İndi onu deyəcəkdim. Biz Laçınlı, Həkəri çayımız var bizim. Bu çaylarda nə qədər suyumuz var. Həmin o sulardan o vaxt 2010-cu ildə ermənilər aşdılar suyu, daha da kəskinləşdilər bu daşqınlar. Ancaq indi suyun idarəsi öz əlimizdədir. Bəli, bəli, indi öz əlimizdədir. Biz o suyu həmin o müəllim qeyd elədi, anbara axıtmaqla arazinin aşağı axında müəyyən axımın saxlanılmasına nail olacaq inşallah. Bəli, inşallah. Təşəkkür edirəm sizə. Düzdür, mövzu kifayət qədər qlobaldır, genişdir, müzakirə etdikcə də, amma yenə məncə maraqlı oldu, müəyyən məsələlərə toxuna bildi. Buyurun. Sadəcə mən onu demək istəyirəm, buyurun, buyurun, ki, biz Rafi müəllim də dediyi kimi hələ ki suyun artımını gözləmirik. Mövcud su ehtiyatlarından salınıb və yalnız səmərəli düzgün istifadə edilməklə bu çətin vəziyyətdən çıxmağa çalışmalıyıq və bizim də bütün fəaliyyətimiz bunun üzərində qurulub. Razıyam. Çox sağ olun. İşlərinizdə uğurlar arzu edirəm və istədiyimiz olur ki, dövlətimiz hər zaman güclüdür və biz bu çətinliyin öhdəsindən əminəm ki, gələcəyik. Bunun üçün də və məhz cənab prezidentin imzaladığı o sərəncamın çox mühüm rolu var. Apardığınız monitorinqlər və nəticə olacaq inşallah tezliklə. Minnətdaram, təşəkkür edirəm studiyamıza gəldiyinizə görə. Biz Kürdə, hətta Arazda yaşanan problemləri, suyun qurumasını, bunun fəsadlarını və qarşısının alınması üçün həyata keçirilən tədbirləri müzakirə elədik. Diqqətinizə görə təşəkkür edirəm. Sağ olun.